Bu ilin sonuna dək Qubadlı rayonunun iki kəndinə ilk köç nəzərdə tutulub. 1365 az reporta istinadən xəbər verir ki, məlumatı qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Beynəlxalq Əməkdaşlıq və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri İbrahim Mirzəyev deyib. Onun sözlərinə görə, işğaldan azad edilmiş ərazilərdə geniş miqyaslı bərpa quruculuq işləri aparılır, ilk növbədə müasir infrastruktur formalaşdırılır, dayanıqlı məskunlaşma və iqtisadi reinteqrasiya üçün zəruri şərait yaradılır. Azərbaycan Prezidenti İlham Əliyevin tapşırığına uyğun olaraq yenidən qurulan Qubadlı rayonunun Zilanlı kəndinə 134, Mahruzlu kəndinə isə 93 ailənin köçürülməsi planlaşdırılır. Mirzəyev həmçinin qeyd edib ki, bu il işğaldan azad olunan Ağdam rayonunun 3 kəndinə də ilk köçün olması nəzərdə tutulur. Böyük qaydışa dair 1-ci dövlət proqramının icrası çərçivəsində Ağdam rayonunun Kəngərli, Xıdırlı və Sarıcalı kəndləri yenidən salınır. Bu ilin sonuna qədər Kəngərli kəndinə 292, Xıdırlı kəndinə 719, Sarıcalı kəndinə isə 203 ailənin köçürülməsi nəzərdə tutulur. Hazırda Dövlət Komitəsinin aidiyyatı struktur bölməsi tərəfindən Respublikanın müxtəlif bölgələrində məskunlaşmış məcburi köçkünlər arasında sorğular həyata keçirilir. Doğma yurda qayıdacaq ailələrin sayı və tərkibi dəqiqləşdirilir, sosial vəziyyəti və məşğulluq imkanları qiymətləndirilir deyə Mirzəyev qeyd edib.